bir dənə sübutu yoxdur. Amma hamısına yenə hörmətlə yanaşır. Amma onlar da bizim azıcan vətəndaşlar. Nə deyim, Allah hamısını göydən görür. Qəlbləri bilən Allahdır. Mənim bu yaxınlarımız cümləsində tutulur. Hamısını görürsünüz ki, faktla faktik, qeyb istəyən yerdə, pul alan yerdə tutub ki, götürdürlər, həbs edirlər. Görürsünüz ki, uğurlu əməliyyatlar keçirdirlər hüquq mühafizə orqanları. Mənim də bu 4 dənə şikayətçi, bu 3 dənə, 4 dənə şikayətçinin biri bir dənə nə səhv hesabçısı var, nə SMS-i var. Elə deyirlər ki, gəl, ata pul istəyib. Bunu bir göydə Allah bilir ki, mən heç birinə pul istəməmişəm və məhkəmənin ədalətinə buraxıram. İnşallah məhkəmə ədalətli qərar verər. Gözəl bizim hakimlərimiz var. Allah prokurorların canını sağ eləsin. Dövlət ittihamçı inşallah məhkəmənin gedişatını görür. Yenə göydə Allaha, yerdə cənab prezident İlham Əliyevə sığınıram. Allah onu qorusun. Tarix yazan sərkərdəyə sığınıram ki, mənim məhkəmə prosesimi nəzarətə götürsün. Mən də bir jurnalistəm, video blogerəm. İnşallah inanıram ki, bu humanistliyi də məndən yanıltmaz. Allah ölkəmizi, ölkə başçımızı qorusun, xalqımızı qorusun.